Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin və salatu və selamu ala şəfil ənbiya və mürsəlin. Əmmə bəd. Möhtərəm müsəlmanlar, ilk öncə siz salamlayıram. Assalamu aleykum və rahmetullahi və barakatuhu. Amma sonra bugünkü dərsimiz yenə də rafizilərə rəddiyə silsiləsindən olacaq və deməli sonuncu yazdığımız dərsdən sonra qarşı tərəf 9-cu belə deyək də şübhəni gətirib və 8 dənə boş-boş hazırladığı, boş-boş danışdığı videolardan sonra güya nəsə bir elmi araşdırmaya bənzətməyə çalışıb, yəni amma əlbəttə ki, yenə də bunu alınmayıb və belə deyək də batırıb və cəmaatı aldadır yenə də. Yenə də cəmaatı aldadır bizi və hətta İbn Teymiyyəni, deməli, Əl-Hillinin gətirdiyi məsələni başa düşməməkdə ittiham eləyir, amma özü hələ başa düşməyib. Özü hələ məsələni başa düşməyib. Çünki Əl-Hilli bu məsələni Əlinin imaməti üçün gətirir. Məryəm surəsi 96-cı ayəni. Və məsələni ərz eləyəndə lap axırdakı hissəni qeyd eləmir. Axırda nə deyir? Deməli, ayəni gətirir, 2 dənə də rəvayət gətirir Əl-Hilli. Elə ki, bunlar barədə danışacağım inşallah. Və sonra nə deyir? Deyir ki, vələm yəsbut li qeyrihi zəlikə. Deyir, bu deyir, ondan başqası üçün, yəni Əlidən başqası üçün sabit olmayıb. Belə bir ayə. Və sonra nə deyir? Və bunu susur, bax. Buraya can oxuyur. Li qeyrihi zəlik. Buraya can oxuyur. Lakin o axırıncı hissə var, bir axırıncı cümlə. Fəyəkunu huvə imamə. Və deyir, bununla o deyir, imam olur. Yəni kim? Əli. Baxın, yəni Əl-Hilli elə bu dəlili, dırnaq arası, belə deyək, nə üçün gətirir? Əlinin imaməti üçün. Sual, bu dəlil, yəni ayə və 2 dənə gətirilən rəvayət, Əlinin imaməti üçün dəlildir, cavab yox. Niyə? Niyə? Birincisi, ayənin siyaqı deyilənlərə uyğun deyil. Çünki ayədə nə deyilir? Ayədə deyilir ki, İnnəl-ləzinə əmənu və amilus salihati. Yəni, əl-ləzinə deyilir. Yəni, cəm halda. Cəm halda. Bunu, yəni, Əliyə təxsis edilməsi batildir. Necə ki, Məydə surəsi 55-ci ayədə rafizilər elə qeyd edirlər, deyirlər ki, orada cəm ləfsi ilə gəlməsinə rəğmən təxsis eləyirlər Əliyə, güya Əlinin imamətinə ki, hansı ki, Əlinin imaməti ilə yaxından, uzaqdan heç bir əlaqəsi yoxdur. Heç bir. Həmsinin bu ayədə. Çünki ayədə əlləzinə qeyd olunur. Əlləzi qeyd olunmur. Əlləzi qeyd olunsa idi, onda demək olardı ki, bu sadəcə Əliyə aiddir. Çünki bu aiddir bütün möminlərə. Ona görə də ayənin siyaqı bunu Əli barədə xüsusiləşdirməyi nəfi edir, rədd edir. Elə? Və sonra nə deyir? Səyyəcəəlu ləhum. Baxın, ləhum, yenə də cəm halda və Allah-u Teala onların, baxın, onların, kimlərin? Möminlərin, onların, əgər olsaydı Əli barədə, elə tək vəzində gələrdi. Elə təkli halda gələrdi, yəni. Amma cəm halda gəlir, yəni ayənin istidlalı batildir Əli barədə xüsusiləşdirmək. Əli barədə xüsusiləşdirmək batildir. Məsələ budur, bax. Və
Əlinin imaməti üçün bu ayənin gətirilməsi batildir və qəbul edilməzdir. Ey Qasım Səfərov, başa düş, ərəb dili imkan vermir ki, bu ayəni əli barədə təxsis edilsin. Mümkün deyil. Çünki burada hər iki halda cəm vəzni ilə gəlir. Əlləzinə ləhum. İkisi də cəm vəznində gəlir. Ona görə də əli barədə bu ayənin xüsusiləşdirilməsi və deyilməsi ki, bu ayə nazil olub sırf əlinin imaməti barədə, bu nədir? Bu batildir. Bu bir. İkincisi, sən qeyd eləyirsən, ərz eləyirsən, deməli, bu ayədən sonra Əl-Hilli 2 dənə rəvayət gətirir və deyirsən ki, bəs İbn Teymiyyə dedi ki, rəvayətlərin, hədislərin ikisi də yalançılar tərəfindən rəvayət olunub və sonra deyirsən ki, İbn Teymiyyə bunu deyir və heç bir dəlil gətirmir. Belə bir ifadə işlədirsən. İbn Teymiyyə müctəhid mutlaqdır. Bütün hədisləri biləndir. Bu barədə alimlərin sözləri vardır. Baxın, İbn Rəcəb Əl-Həmbəli hansı ki, İbn Teymiyyənin tələbələrindəndir. Əz-Zeylu alə təbəqatul hənəbilə kitabında və başqa mənbələrdə də var bu söz. 4-cü cild 500-cü səhifədə qıssaca olaraq qeyd edirəm. Qeyd eləyir, deyir ki, deməli, kullu hədisin la ya'rifuhu İbn Teymiyyə fəleysə bi hədis. İbn Teymiyyənin bilmədiyi bütün hədislər hədis deyildir. Yəni bu nə deməkdir? Bu deməkdir ki, İbn Teymiyyə bütün hədisləri bilirdi Əhl-i Sünnənin. Və İbn Teymiyyə müctəhid mutlaqdır. Alimlərin bu barədə şahidlikləri vardır. Elhamdülillah. Ona görə də İbn Teymiyyə deyir ki, ikinci şərhində deyir ki, Əl-Vəchüs-Səni ənnə həzeynil hədiseyni minəl kəzibi bi ittifaq əhli mərifə bil hədis. Deyir ki, ikinci rədiyəni, deyir, bu iki hədis, deyir, hədis elminin bilicilərinin ittifaqı ilə yalançılar tərəfindən rəvayət olunub. Yalançılar tərəfindən rəvayət olunub. Və bunu mən bugün ispat eləyəcəyəm. Bu barədə, deməli, birinci rəvayət hansıdır? Deməli, Əl-Hilli deyir ki, ayəni gətirəndən sonra, Rava Hafiz Əbu Nueym Əl-Əsbahani bi isnədihi ilə İbn Abbas qalə nazalət fi əli vəl-vəddu məhəbbətun fi qulubil müəmminəti. Birinci rəvayət budur. Bu barədə bu rəvayət zəifdir və uydurmadır. Niyə görə? Çünki rəvayətin sənədində yalançılar vardır. Və bu barədə müasir alimlərdən Vəlid ibn Əhməd Əl-Hüseynin Əl-Əhədisu vəl-Əsər əlləti təkəlləm ənhə Şeyxülislam ibn Teymiyyə adlı kitabında qeyd eləyir 40-cı səhifədə. Deməli, İbn Teymiyyənin danışdığı hədislər və əsərlər kitabın yəni adı budur. Belədir yəni. Deyir ki, 243 sayılı deməli, bölümdə qeyd eləyir, deyir ki, qaləli Əli, ya Əli, qul Allahümmə cəlli indəkə əhdən və cəəlli fi suduril mü'mininə məvəddə fəənzəlallahu innəl-ləzinə əmənə və amilus-salihati səyyəcəəlu ləhum rəhmanu vuddə. Məryəm surəsi. Bax, bunu oxuyur
ve sonra deyir ki, devam edir, deyir ki, Revel Hafiz Ebu Nuaym el-Esbahani bi isnadihi ila İbn Abbas قال نزلت في علي والود محبة في قلوب المؤمنة. Ve sonra deyir ki hazeyni hadiseyni minel kezibi bi ittifaki ehlil marifeti bil hadis. Yani İbn Teymiye sözlerini belə deyilə təkrar edir. Elə nə deyir? Deyir ki bu iki hadis elminin biliciləri, alimləri tərəfindən, onların ittifaqı ilə yalançılar tərəfindən rivayet olunmuşdur. Kəzzablar tərəfindən rivayet olunmuşdur. Birinci məsdər budur. Yenə də mənbəsini Vərid ibn Əhməd Əl-Hüseynin Əl-Əhədisu vəl-Əsər əlləti təkəlləm ənəhə Şeyxülislam İbn Teymiyyə kitabı 40-cı səhifə. İkinci rəvayət deməli bəllidir ki, Əs-Sa'ləbinin təfsirindəndir. Elə Sa'ləbinin təfsiri mövcuddur. Deyir ki, Əl-Hilli deyir ki, və fit təfsiri Sa'ləbi ən Bəra ibn Azib qalə Rasulullah sallallahu aleyhi ve sellem li Ali ya Ali kul Allahümme celli indeke ehden ve cealli fi suduril mu'minine mevedda. فأنزل الله إن الذين آمنوا وعملوا الصالحات سيجعل لهم رحمن ودا. Bu rivayettir ve bu rivayet uydurmadır. Bu rivayet uydurmadır ve Şeyhülislam İbn Teymiyye'nin dediği doğrudur, sahihdir. Bax o, Əs-Sa'ləbi Hicrətin 427-ci ilində vəfat edib. Əl-Kəşfu vəl-Bəyan Ən Təfsiril Qur'an adlı kitabı var. Kitab nəşr olunub, təhqiq olunub. Yəni konkret, yəni necə lazımdır təhqiq olunub və onun təfsirində deməli Darut Təfsir mətbəəsində çap olunan nüsxəsində Darut Təfsir təbəəsində 1846 sayılı rivayəti gətirir. Gətirir və deyir ki, Əxbərənə Abdülxalik İbni Ali İbni Abdülxalik Əbul Qasim Əl-Fəmi qala əxbərənə Əbu Ali Muhammed İbni Əhməd İbni Həsən Əs-Savvaf bi Bağdad qala həddəsənə Əbu Ca'fər Həsən İbni Ali Əl-Farisi qala həddəsənə İshaq İbni Bişr Əl-Kufi qala həddəsənə Xalid İbni Yezid ən Həmzə Zəyyad ən Əbi İshaq Əs-Səbi'i ən El-Bəra İbni Azib sahabə radiyallahu anhuma qala Rasulullah sallallahu aleyhi ve sellem li Ali İbni Əbi Talib kərramallahu vəçəhu ya Ali qul Allahümme cealli indeke ehden ve cealli fi suduril mu'minine mevadda fe enzelallahu teala innellezine amenu ve amilus salihati seyece'alu lehum rahmanu budda. Bak bu rivayetti 7. haşiyede elə qeyd edir. Deyir ki 1846 sayılı rivayet el-hukmu alel-isnad Mevdu el-hukmu alel-isnad mevdu nedir? Uydurma. Mevdu nedir? Uydurma. Yani bu rivayet uydurmadır. Ne için? Sebebini de getirir. Fihi İshak İbni Bişir adlı ravi var. İshak İbni Bişir adında ravi var. Muttafaqun ala kizbihi ve ved'ihil hadis. Deməli, mühəddislər və ya rical alimlər elə ittifak etmişlər ki, bu adam, yəni İshaq ibn Bişir, yalancıdır və hədis uydurandır. Yalancıdır və hədis uydurandır. Və dolayısıyla bu hədis nədir? Uydurmadır. Ve İbn Teymiyye'nin dediği doğrudur. Ey Kasım Səfərov, İbn Teymiyye'nin dediği doğrudur. Zaten İbn Teymiyye deyir ki bu
iki dənə rəvayət və ya hədis yalançılar tərəfindən rəvayət olunub, alimlərin ittifaqı ilə və İbn Teymiyyənin dediyi təsdiqlənir. Elhamdülillah. Bu iki. Üçüncüsü, baxın, bu hədisi, daha doğrusu bu ayəni, yəni Məryəm surəsi 96-cı ayəni bəzi qədim şiə alimləri təfsir ediblər. Yəni, şiələr də bu, belə deyək də, Quranı təfsir ediblər, təfsirlər mövcuddur. Məsələn, Şeyxud Taifə ləqəbli, tayfanın şeyxi, Ət-Tusi, hansı ki, hicrətin 460-cı ilində vəfat edib, yəni 5-ci əsr. 385-də anadan olub, 4-cü əsrin axırı, 460-da vəfat edib. Ət-Tibyan fi Təfsirül Quran adlı kitabı var ki, bu ayəni təfsir edib, orada Əli barədə bir kəlmə də deyilmir, baxın. Əlinin və ya Əlinin imaməti barədə deyək. Nə ümumiyyətlə Əli barədə heç də deyilmir. Baxın, 5-ci əsrdə şiə alimi ayəni təfsir edir və heç Əliyə işarə belə eləmir. Amma 7-ci, 8-ci əsrdə yaşamış olan Hilli iddia eləyir ki, bu ayə deyir, Əli barədə nazil olub. Özü də Əli barədə nazil olub deyərkən, yəni burada qeyd eləmək lazımdır ki, Əlinin xüsusiyyəti barədə nazil olub, yəni imaməti barədə. Və bu yalandır. Və Əl-Hillinin dediyi yalandır. Və İbn Teymiyyə də bunu ispat eləyir, əlhəmdülillah. Və Tusinin təfsirinə müraciət eləyək. Baxın, 5-ci əsr şiə alimi Məryəm surəsi 96-cı ayəni təfsir edir və həmin ayənin Əli barədə nazil olması, Əlinin imaməti barədə bircə kəlmə belə demir. Görün nə deyir. Deməli, Ət-Tibyan fi Təfsirül Quran adlı kitabı, bu nəşr olunub dəfələrlə, mərufdur, bəllidir. 7-ci cild 154-cü səhifədə deyilir ki, Summa qala Teala innellezine amenu ve amilus salihati eyyu amenu billahi ve vahdaniyetihi ve sadaku enbiya'ahu. Sonra uca Allah deyir ki, şübhəsiz ki, hansılar ki, iman edərlər və salih əməllər işləyərlər, yəni Allaha iman edərlər, onun təkliyinə iman edərlər və peyğəmbərlərini təsdiqləyərlər. Sonra deyir ki, və amilu bit-ta'at seyec'alullahu lehum vudda eyyu seyec'al ba'duhum yuhibbu ba'da. Və itaətlər ilə əməllər edərlər, yəni salih əməllər edərlər və Allah subhanahu wa ta'ala onları sevdirər. Sevgi, yəni yerləşdirər möminlərin qəlbinə. Yəni deyir, bəziləri bəzilərini sevər. Baxın nə deyir, bəziləri bəzilərini sevər. Yəni vacib deyil ki, hamını sevsin, belə deyək. Yəni ayədən bu qəsd deyil. Bəzilərinin bəzilərini sevməsi də kifayət edəcək səviyyədədir, belə deyək. Və sonra nə deyir? Sonra deyir ki, və fi zəlikə əzəmus sururu və ətimmu ni'mə. Deyir, bunda deyir, əzəmətlidir, xoşbəxtlik, sevinç var möminlər üçün və nemətlərin tamamlanması var. Baxın nə deyir? Nemətlərin tamamlanması var. Li'ənnəhə kəmməhəbbətil valid li vələdihi əlbəru bihi. Deyir, bu elə bil ki, bir valideynin, yəni atanın və ya ananın fərq etməz, elə bil ki, bir öz evladını sevməsi kimidir. Yəni, bir valideyn evladını nə cür sevir? Və möminlər də, möminlərin də bəzilərini o cür sevir.
Sonra nə deyir? Deyir ki, və qalə İbn Abbas və Mücahid səyyəcəlu ləhum rəhmənu vuddə. Deyir, və İbn Abbas, Abdullah İbn Abbas və Mücahid demişlər ki, bəs və onların qəlbində, yəni möminlərin qəlbində Rəhmanın sevgisini yerləşdirər. Baxın, sonra deyir ki, davam edir, deyir ki, fid dünya, yəni dünyada. Yəni Allah Subhanahu taala bunu edər möminlərin qəlbində dünyada. Və sonra deyir ki, Ət-Tusi və qalə Rəbi ibn Ənəs İzə əhəbbəllaha əbdən taraha məhəbbətəhu fi qulubi əhlis səmə və fi qulubi əhlil ard. Deyir, Rəbi ibn Ənəs demişdir ki, əgər Allah Subhanahu taala bir qulunu, bir bəndəsini, yəni sevərsə və ya sevdirərsə, onun qəlbinə səma əhlinin və yer əhlinin, yəni qullarının, bəndələrinin qəlblərinə məhəbbət yerləşdirər. Statın sonu. Baxın, Əli barədə bir şey deyildi mi? Yox. Əlinin imaməti barədə bir şey deyildi mi? Yox. Baxın, 5-ci əsr, 4-cü, 5-ci əsr, 5-ci deyək də, 460-da vəfat edib. Yəni, zaten 4-cü əsrdə, belə deyək də, yeniyetmə, gənc yaşları təsadüf edir. 5-ci əsrdə olan Şiə alimi ki, Şeyx-ü Taifədir, baxın, tayfanın şeyxidir bu. Sıradan bir adam deyil. Onun təfsirində Əli barədə bir kəlmə də deyilmir. Demir ki, bu ayə nazil olub Əli barədə, onun imaməti barədə. Yoxdur belə bir şey. Və dolayısıyla Tusinin bu təfsiri Əl-Hillinin iddiasını da rədd edir. İlli bunu hardan götürüb? Əlbəttə zəif olan uydurma rəvayətlərdən. Məsələ budur. Bax, əsas səbəb budur. Və həmçinin başqa bir təfsir, düzdür, onu tam iqtibas eləməyəcəm, çünki uzundur. Deməli, Ət-Təbərsi, Əbu Ali Əl-Fadıl İbn el-Həsən Ət-Təbərsi Məcməul Bəyan adlı təfsirdə ayəni təfsir edir və ayənin nəyə dəlalət etməsi barədə və ya təfsiri barədə 5 dənə alimlərin 5 dənə görüşünün olmasını qeyd edir. 5 dənə. Baxın, 5 dənə alimlərin rəyi olduğunu qeyd edir ki, burada təbii ki, Şiə alimləri qəsd olunur. Bir qismdə əlbəttə ki, Əhl-i-Sünnə alimlərini də qeyd edir. Və düzdür, birinci olaraq gətirir, deyir ki, bu ayə Əli barədə nazil olub, lakin bu rəylərdən biridir. Yəni, Ət-Təbərsi təxsis eləmir ki, illə bu ayə mütləq şəkildə Əli barədə nazil olub. Deyir ki, Əli barədə deyənlər də var və başqaları barədə də deyənlər var. Ümumən 5 dənə rəy gətirir. Bir də deyirəm mənbəsini, Ət-Təbərsinin, çünki uzundur, oxumayacağım ona görə. Ət-Təbərsinin Məcməul Bəyan adlı təfsiri 6-cı cild 405-406-cı səhifə. Və həmçinin Əbu Nəim Əl-Əsbahaninin gətirdiyi Abdullah İbn Abbasdan rəvayətin zəif olmasına dəlalət edən amillərdən biri həmçinin Abdullah İbn Abbasdan həmin rəvayətin ziddini barədə 3 dənə rəvayət olunub. Ki, İmam Ət-Təbəri, İbn Cərir Ət-Təbəri təfsirində rəvayətlərin 3-ünü də gətirir. Ki, həmin rəvayətlər səhihdir. Həmin rəvayətlər Abdullah İbn Abbasdan rəvayət olunub. Baxın. Deməli, İbn Cərir Ət-Təbəri elə təfsirində Camiül Bəyan 15-ci cild 642, yəni səhifələr düzdür, cildlər fərqli ola bilər, çünki bu kitabın fərqli nəşrləri var. Yəni, Məryəm surəsi 96-cı ayənin təfsiridir.
Bəllidir, mərufdur. Orada gətirir. Deyir ki, həddəsəni Yəhyə ibn Təlhə, qalə həddəsənə Şərik, ən Müslim əl-Muləi, ən Mücahid, ən İbn Abbas, fi qavlihi, səyəcəlu ləhum rəhmanu vuddə, qalə məhəbbətun finnəsi fiddünya. Deməli, ayəni gətirir, sənədi gətirir, Mücahid Abdullah ibn Abbasdan deyir ki, Allah Teala rəhman, yəni onların, möminlərin qəlblərinə sevgi yerləşdirər və deyir ki, bu deyir, dünyada insanların sevməsidir. Dünyada insanların sevməsidir. İkinci rəvayəti gətirir, həddəsənə Əli, qalə həddəsənə Abdullah, qalə həddəsənə Muaviyyə, ən Əli, ən İbn Abbas, qavluhu səyyəcəlu ləhum rəhmanu vuddə, qalə hubbən. Ayəni yenə də təfsir edir. Deyir ki, qıssa deyirəm, yenə də Əlidən rəvayət olunub, o da İbn Abbasdan ki, hubbən, yəni sevərlər o kəsi. Və üçüncü rəvayət, həddəsəni Muhammed ibn Səad, qalə həddəsəni Əbi və ya Ubey də ola bilir. Qalə həddəsəni Əmmi, deyir ki, yəni əmim rəvayət edib. Qalə həddəsəni Ubey və ya Əbi, ən əbihi, ən İbn Abbas, qovluhu, səyəcəlu ləhum rəhmanu vuddə, qalə əl-vuddu minəl muslimin fiddünya və rizqul həsən və lisanu sadiq. Deməli, rəvayəti gətirir, Abdullah ibn Abbasdandır, ayəni qeyd edir axırını və deyir ki, vud, yəni sevmək dünyada müsəlmanlardan olan sevgidir. Və bu deyir, gözəl rizq və sadiq dildir. Yəni Allahdan verilən nemət olaraq nədir? Gözəl ruzi, rizq və sadiq dildir. Baxın, bu üç rəvayət Abdullah ibn Abbasdan rəvayət olunur. Və bunların üçü də səhihdir. Dolayısıyla o biri rəvayəti rədd edir bir növ. Yəni Əbu Nuaym əl-Əsbahaninin rəvayət etdiyi Abdullah ibn Abbasdan rəvayəti rədd edir. Çünki orada qeyd olunur ki, Əli barədə nazil olub. Amma burada görürsünüz ki, Əli barədə bir kəlmə də yoxdur. Dolayısıyla, yəni, bu Rafizi, cahil və yalançı, xülasə deyirəm, tamamlayıram dərsi, cahil və yalançı olan Qasım Səfərov yenə də cəmaatı aldatmağa çalışır. Lakin bunlar keçməz. Əlhəmdülillah, Şeyxülislam, yəni müstəhid mütləqdir. Onun bilmədiyi hədis deyildir. Necə alimlər vəsf ediblər. Cahil olan əl-hillidir, hansı ki, uydurma rəvayətlərindən istidlal etməyə çalışır. Və Şeyxülislam onun belini qırıb, gətirdiyi bütün rəvayətlər, o kitab, o Minhacül Kəramə, fi mərifətil imamə və s. hamısı onu rədd edib və deyib ki, sənin gətirdiyin bu iddialar batildir və uydurmadır rəvayətlər. Və mən bunu ispat elədim. Yəni, bu cahil, bunun Əli ilə heç bir əlaqəsi yoxdur və ya Əlinin imamətinə, ümumiyyətlə, mən neçə dəfə demişəm, Əli ibn Əbi Talib 12 imam etiqadına etiqad etməyib. Baxın, o biri imamlar da 11 imam, yəni Əlidən başqa 10 imam, onlar da imamət etiqadına etiqad etməyiblər. Rafizilər bunu 4-cü əsrdə bu veyhilərin zamanında uydurublar. Kuleyni və s. kitablar yazıb, uydurma rəvayətlər. Doldurublar kitabları. Saduq, Mufid və s. Tusi. Ona görə yəni Rafizilərin nəzdində səhih hədis yoxdur. Hamısı uydurmadır. Niyə görə? Çünki imamlarla əlaqəsi yoxdur. Baxın, imamlardan bir dənə kitab gəlib çatıb bizə.
11 dənə imamdan bir dənə kitab gəlib çatmayıb. Bir dənə kitab var. Bir dənə kitab var, o da 11-ci imama nisbət edilən təfsir var. Ki onun da belə deyək də Əl-Həsənül Əskəriyə aid olması şaibəlidir, belə deyək. Yəni şübhəlidir. Yəni necə olur ki 11 dənə imam bir dənə kitab qoymur. Baxın, həmin imamların vaxtında Əbu Hanifə yaşayıb, İmam Şafii yaşayıb, İmam Malik yaşayıb. Onların onlarla kitabları var. Niyə görə gəlib bizə çatmır? Çünki rafizilər yandırıblar o kitabları. Məhv eləyiblər kitabları ki, imamların doğru etiqadı gəlib cəmaata çatmasın. Və 4-cü əsrdə uydurublar rəvayətləri və imamət etiqadını, 12 imamət etiqadını uydurublar və sırayıblar cəmaata. Bəzi avam cəmaat hansı ki bilmir, tabi olublar, qəbul ediblər və bu cür şiə olublar, belə demək mümkünsə. Amma gətirdikləri bütün dəlillər və s. hamısı batildir, əsli yoxdur və uydurmadır. Bunu bir daha ispat etdim, əlhəmdülillah, və Allah subhanahu wa ta'ala haqq əhlini hər zaman üstün edəcəkdir, etmişdir və edəcəkdir. Necə Şeyxülislamın zamanında Şeyxülislam Əl-Hillinin safsatalarını, uydurma gətirdiyi rəvayətləri hamısını iptal edir və biz də, mən də əlhəmdülillah, nə qədər ki, əlhəmdülillah, nəfəsimiz gedir, gəlir, sağıq, bu barədə, bu istiqamətdə mücadiləmizi davam edəcəyik və rafizilərin və s. batil etiqadlarını ifşa etməyə davam edəcəyik. Müxtəsər bu qədər. Allah bilir. Əssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.